Necə olur ki, Gürcüstanın paytaxtı Tbilisi'de xaricdən gətirilən bir çox elektronika malları Bakıdakından daha ucuzdur. Məsələn, tutaq ki, eyni paltar yuyan maşın Gürcüstanda 413 manata, Azərbaycanda isə təqribən bundan 40% baha, 600 manata satılır. Cənubi Koreya istehsalı eyni paltar yuyan maşını Gürcüstanda 1070 manata, Azərbaycanda isə 1300 manata almaq olur. Başqa bir nümunə. Məsələn, Yaponiya istehsalı olan eyni elektron çörək pişirən maşın Tbilisi'de 330 manatdırsa, Bakıda bundan az qala 2 dəfə baha, 600 manatdır. Növbəti nümunə. Cənubi Koreya istehsalı soyuducu Gürcüstanda 960 manat, Bakıda 1300 manatdır. Azərbaycanda məişət texnikasının bahalılması bəzi aşağı gəlirli ailələri buna tamamilə möhtac da qoya bilir. İmişinin Yalavac kənd sakini Kürşah anası ayda 300 manat məvacibə dolanan Şahnaz Əbilova deyir ki, soyuducunu kreditlə alsa da paltaryan maşın onun üçün xəyaldır. Bilmirəm paltaryan maşın alım, ya mal cəmi elətdirəm, ərimdə yaman günə düşür, tez gündə paltaryan maşın ucuz paraşüt alıram, imkan yox deyin. Ondan görə məllərim yaman günə düşür. Təkcə məişət texnikası yox, minik avtomobillərinə görə də Gürcüstanda Azərbaycandan ucuzluqdur. Məsələn, Cənubi Koreya istehsalı olan avtomobil Tbilisi avtosalonlarında 42 min manatdırsa, Bakıda 20 min manat baha, 62 min manatadır. İqtisadi təhlilçi Nazim Bəydəmirli deyir ki, burada bir neçə səbəb var. Əsas səbəblərdən biri də Azərbaycanda gömrük tariflərinin yüksək olmasıdır. Belə ki, sahibkarın xərci çox çıxdığına görə xərcini qiymətə əlavə eləyir. Nəticədə isə cibi boşalan alıcı olur. Ümumdünya Ticarət Təşkilatının 2001-ci ilə dair son gömrük tarifləri hesabatına görə Azərbaycanda gömrük rüsumlarının orta tarif dərəcəsi Gürcüstandan təqribən 5 dəfə çoxdur. Azərbaycanda bu rəqəm 9,2-dirsə, Gürcüstanda 1,7-dir. Üstəlik, qeyri-kət təsərrüfatı məhsulları üzrə orta gömrük tarif dərəcələri üzrə fərq Azərbaycanda 13 dəfə çoxdur. Gürcüstanda bu 0,7, Azərbaycanda 8,9-dur. İqtisadi təhlilçi Nazim Bəydəmirli deyir ki, Gürcüstanın tarifləri aşağı saxlamasının bir səbəbi də onun Ümumdünya Ticarət Təşkilatına üzv olmasıdır. Şərhçi deyir ki, Azərbaycanda əksər idxal mallarına, o cümlədən məişət texnikasına tətbiq olunan gömrük rüsumu 15%-dir və ona görə də orta gömrük rüsumu yüksək alınır. Ümumdünya Ticarət Təşkilatı belə rekomendovat edir ki, 15% gömrük rüsumu ola bilməz, olmamalı. Vətəndaşın hüququ pozulur qlobal masşabda, yəni o yaxşı məhsulu almaq istəyir, ala bilmir. Hökumət onun qabağını kəsir. Yəni bu da həm də Ümumdünya Ticarət Təşkilatı buna görə yaranıb da vətəndaşları qorumaq üçün. Ümumdünya Ticarət Təşkilatının əsas məqsədi beynəlxalq ticarəti liberallaşdırmaq və onun möhkəm əsaslarını yaratmaq, bununla da iqtisadi inkişafı artırmaq, insanların həyat səviyyəsini yaxşılaşdırmaqdır. Gürcüstan bu quruma 21 il əvvəl 2000-ci ilin iyununda qoşulub. Azərbaycan İqtisadiyyat Nazirliyinin internet saytında yazılıb ki, rəsmi Bakı bu qurumun danışıqları davam etdirir. Gömrük rüsumlarının yuxarı olması ilə bağlı hökumətdən açıqlama almaq mümkün olmayıb. 2021-ci ilin dekabrında Dövlət Gömrük Komitəsinin sədri Səfər Meciyev virtual azda müsahibəsində deyib ki, Azərbaycanda gömrük rüsumlarının yuxarı olması fikri ilə razılaşmır. Aydın məsələdir. Qərbi Avropa ölkələri ilə analogiyalar onların iqtisadiyyatının yüksək səviyyəsini nəzərə alsaq uğursuzdur. Əgər inkişaf etməkdə olan ölkələrlə müqayisə aparsaq, Azərbaycandakı gömrük rüsumları və vergilər daha aşağıdır. 2016-cı ilin yanvarında isə Səfər Mehdiyev mətbuat konferansında bildirib ki, idxal vergi və rüsumunu qaldırmaqda hökumətin məqsədi daxili bazarı qorumaqdır. Təhlilçi Nazim Bəydəmirli isə hesab edir ki, məqsəd heç də daxili bazarı qorumaq yox, büdcəni gömrük yığımları ilə doldurmaqdır. Çünki Azərbaycanda daxili istehsal yerli tələbatı ödəmək səviyyəsində deyil və gömrük rüsumlarını qaldırmaq üçün bu səbəb ola bilməz. Rəsmi statistikaya görə də Azərbaycanda əsas sənaye istehsalının 99% cəmi 3 sahə üzrə bölünüb. Bunlar mədən çıxarma sənayesi, emal sektoru və elektrik enerjisi istehsalıdır. Avtomobil, məişət texnikası və digər sənaye istehsalı növləri üst-üstə heç 1% də təşkil eləmir.